Bəli, ər arvad hərəyə bir fond açıb, ölkənin var-yoxunu talan edirlər. Qırğın gedir, 10 illərdir milyardlarla vəsaiti xırd edən bu fondları nə sorğu sual edən var, nə gördüyü işlərin haqq hesabını aparan. Beləcə, İlham Əliyev prezidentin ehtiyat fondu adı altında, Mehriban Əliyeva da Heydər Əliyev fondu adı altında sağa-sola xərclik dağıdıb özlərini reklam edirlər. Cütlüyün ifrat bədxərc olduğunu bilirik, amma arada insafa gəlib o pulların hər qəpiyində xalqın ahnaləsi olduğunu xatırlasalar, bəd olmazdı. Başlayaq prezidentin ehtiyat fondundan. 2006-cı ildən etibarən bu fonda büdcədən 3 milyard 347 milyon manat vəsait ayrılıb. O pulların hara, necə xərcləndiyini doğru dürüst bilən yoxdur. Yalnız yüzlərlə epizodu bir-birinə yapışdırıb anlamaq olar ki, bu pullar hansı yeyinti və ya sədəqə məqsədləri ilə havaya sovrulub. Gülməlidir, yoxsa ağlamalıdır, bilmirəm, amma 2019-cu il üçün dövlət büdcəsinin ehtiyat fonduna 100 milyon manat, prezidentin ehtiyat fonduna isə 300 milyon manat vəsait ayrılıb. Adam öz fonduna dövlət büdcəsinin ehtiyat fondundan 3 dəfə artıq vəsait ayırmaqla nə demək istəyir? Hər halda siz yaxşı pul xərcləməyi bacarmırsınız, buraxın, mən özüm xərcləyim demək istəyir. Ümumiyyətlə, bu fond nəyə və kimə lazımdır ki, hər il büdcənin bu qədər vəsaitini alır öz ixtiyarına? Dünyada prezident fondları təcrübəsini öyrənən bir təşkilat ortaya çıxarıb ki, belə fond yalnız Azərbaycanda və Gürcüstanda olub. Gürcüstanda 2018-ci ilin dekabrında həmin fond ləğv edilib. İqtisadçı Qubad İbadoğlu hesab edir ki, fondun heç bir əhəmiyyəti yoxdur. Onun vəsaitləri prezidentin populyarlığı üçün istifadə olunur, yalnız və yalnız. İqtisadçının sözlərinə görə, inkişaf etmiş ölkələrin heç birində alternativi olmayan prezidentin ehtiyat fondu qeyd şərtsiz ləğv edilməlidir. Nə üçün xərcləndiyini bilirik, indicə dedim, amma gələk ehtiyat fondundan ayrılan pulların hara və necə xərclənməsinə. Qanuna görə prezidentin ehtiyat fonduna ayrılan vəsaitin həcmi dövlət büdcəsi gəlirlərinin 2%-dən çox olmamaqla müəyyən edilir. Fondun vəsaiti uyğun icra hakimiyyəti orqanının sərəncamları ilə müəyyən edilmiş xərclərin maliyyələşdirilməsinə istifadə olunur. Fondun vəsaitlərinin necə silinməsi ilə bağlı burada ortaya maraqlı məqamlar çıxır. Bəli, həmin icra hakimiyyəti orqanlarının sərəncam verdiyi işlər eləcə qalır onların öz boynunda. Vəsaitlər də cib xərcliyi olaraq qalır prezidentin fondunda. Bu, yerli icra orqanlarında çalışan məsul şəxslər tərəfindən dəfələrlə təsdiqlənmiş məsələdir. Yəni, məsələ ondadır ki, fonda ayrılan pulların böyük hissəsi qalır, eləcə ailənin büdcəsində bir hissəsi də gözdən pərdə asmaq üçün populyar layihələrə xərclənir ki, ortada söz-söhbətlər dolaşmasın. Məsələn, bu ilin mart ayında həmin fonddan Yazıçılar Birliyinə 800 min manat ayrılmışdı. Yazıçılar Birliyində vəsaitin bölüşdürülməsi məsələsi böyük qalmaqala səbəb olmuşdu. Birliyin katibi Fikrət Qoca demişdi ki, o pullarla jurnal və qəzetlərdə 110-120 manat alan şəxslərin maaşlarını artırıblar, bir hissəsini mükafatlara xərcləyiblər, bir hissəsini kitab nəşrinə ayıracaqlar və s. Amma bir çox tanınmış yazarlar üsyan edərək vəsaitlərin xeyli hissəsinin 4-5 nəfər tərəfindən mənimsədildiyini bildirmişdi. Əlbəttə ki, heç bir maliyyə şəffaflığı olmayan fonddan ayrılan vəsaitlərin aqibəti də elə belə olacaq. Çünki ortada bu vəsaitlərin hardan gəlib, hara getdiyinin, hara xərcləndiyinin hesabatını tələb etməyin bir mexanizmi də yoxdur. Görünən odur ki, İlham Əliyev dövlət büdcəsinin ehtiyat fondu hesabına görülə biləcək işləri bəhanə edərək özü üçün fond yaradıb, istədiyi kimi xərcləyir və dövlət büdcəsinin ehtiyat fondu olan yerdə onun bu özəl prezident fonduna heç bir ehtiyacı olmadığını deməyə də kimsənin cəsarəti çatmır. Kimsənin hünəri çatmır desin ki, Yazıçılar Birliyinin qəzet jurnallarında 110-120 manata çalışan adamların əmək haqqını qaldırmaq dövlətin bilavasitə borcudursa bunu dövlət eləsin, borcu deyilsə demək o qəzet və jurnalları pomidor yeşikləri üçün istehsal edən redaksiyaların
işinə baxmaq gərəkdir. Onsuz da prezidentin həmin o yedək fondundan növbə ilə sədəqə alanların da əhəmiyyətli hissəsi saxta tirajla körüklənən yazı pozu adamlarıdır. İllərdir Mehriban Əliyevanın PR-ına xidmət edən Heydər Əliyev fondu ilə bağlı məsələlər isə daha qaranlıq və şübhəlidir. Dünyanın onlarca ölkəsində bahalı layihələr həyata keçirən fond bu qədər vəsaiti hardan aldığını gizli saxlamaqda davam edir. Amma qeyri-rəsmi məlumatlarda Əliyevanın bu fonduna bütün qurumlardan məcburən aylıq vəsait tutulduğu, sahibkarlardan xərac alındığı, neft vəsaitlərindən gizli ayırmalar edildiyi deyilir. Bundan başqa, ölkədə Əliyevlərin qəzəbinə tuş gələn bütün nazirlərin, sahibkarların və məmurların əlindən alınan vəsaitlərin də fondun hesabına keçirildiyi vaxtaşırı səslənən fikirlər arasındadır. Vaxtı ilə keçmiş Səhiyyə Naziri Əli İnsanov məhkəməsində demişdi ki, onun vəsaiti ilə Azərbaycanda bir neçə məktəb dikilib və o işləri indi Heydər Əliyev fondunun adına çıxırlar. Bölgələrdə yaşayan bəzi sahibkarlar da dəfələrlə mətbuata şikayətləniblər ki, onları məcburən bəzi obyektlərin bərpasına pul ayırmağa sövq edirlər və bu işləri Heydər Əliyev fondunun adına yazırlar. Bu cür qaranlıq fondlardan və örtülü kassalardan repressiyalarda maliyyələşir. Əlbəttə, repressiyaların cəza alətlərinin maliyyələşməsi üçün prezidentin və prezidentiyyənin şəxsi fondlarından bir qəpik də ayrılmaz. Bunu aşağıda saydıqları çinovniklərin cibindən ayırırlar. Amma hər halda o ünvanları, o pul ünvanlarını da özlərininki sayırlar axı. Məsələn, belə bir məlumat yaydım ötən həftə ki, ölkənin hökuməti kənd rayonlarını ələy-vələy eləyib, köhnə AXC üzvləri arasından tranzistorlar axtarır. Tranzistor deyəndə də nəyi nəzərdə tutduğumu deyəcəm indi. Yəni, hökumət o köhnə cəbhəçiləri axtarır ki, yüksək qonorar müqabilində ortalığa atılıb, Əli Kərimlinin əleyhinə danışsınlar. Nə qədər sərt olsa, qonorar da bir o qədər çox olacaq. Fondlar çoxdur, böyükdür, hesabatsızdır və yalnız dolaşıq niyyətlərlə xərclənir.